hər vaxtınız xeyir. İbn Sina deyirdi ki, həkim gərək ən zəngin libası geyinsin, ən bahalı üzüyü taxsın, ən yaxşı ata minsin ki, öz fikirləri ancaq xəstənin qayğısına yetsin. Yəni ki, həkim o qədər yaxşı yaşamalıdır ki, həyatın, məişətin qayğıları onu narahat etməsin. Əvəzində o da bir insan həyatı xilas eləsin. Hoş gördüyü hər birinizi STV Xəbərin xüsusi buraxılışında bugün yenə ölkəmizin səhiyyə sahəsində çox böyük işlər görmüş, səhiyyəmizə yön vermiş görkəmli həkimlərlə sizi tanış eləməyə davam edirik. Qonağımız endokrinoloq Hidayət Məmmədzadədir. Doktor, hoş gəlmişsiniz. Eyni zamanda doktor özəl klinikalardan birində endokrinologiya şöbəsinin müdürüdür. Bir çox yerli və beynəlxalq endokrinologiya sahəsi üzrə cəmiyyətlərin həqiqi üzvüdür və bir çox da milli protokolların müəllifidir. Tanıdıqca yəqin ki, əksəriyyətiniz tanıyırsınız, amma tanımayanlar da bildikcə, necə ki mən və bir çox bizim əməkdaşlarımız onunla qürur duyacaq və eyni zamanda ölkəmizə, elmimizə çox böyük dəyərlər qatan bu insanı tanıdığı üçün şad olacaq. Doktor, hoş gəlmişsiniz. Çox təşəkkür edirəm. Çox sağ olun, Gülə xanım. Doktor, oruç tutdu, soruşdum sizdən ki, çay verək sizə, yoxsa yox. Su, dediniz ki, oruç saxlayıram, ona görə istəmirəm. Biz də suyu masadan yığışdırdıq ki, narahat olmayasınız. Elə ilk sualım bununla bağlı olacaq ki, oruçluqda ac qalmaq insan orqanizmini necə təsir edir? Bilirəm ki, bu barədə bir çox araşdırmalar var, yaxşı təsir edir, bunu bizə sadalayacaqsınız. Amma ondan sonra da istəyərdim bir məsələyə münasibət bildirəsiniz ki, bu yaxında xəbərlərdə belə bir məlumat verildi, biz də bunu öz xəbərlərimizdə verdik ki, Yapon alimləri araşdırma eləyib və məlum olub ki, sən demə 8 saatdan artıq ac qalmaq insan orqanizmində ürək-damar sisteminin funksiyasını yavaşladır. Buna bir endokrinolog kimi sizin də münasibətinizi bilmək istəyirəm. Günay xanım, çox təşəkkür edirəm. Həqiqətən çox gözəl, aktual məsələlərə toxunursunuz. Minnətdaram sizə. Təbii ki, çox bərəkətli bir Ramazan ayı xalqımız üçün xeyirli olsun, düşərli olsun. Ramazan ayımız mübarək bir aydır, gözəl bir aydır, mərhəmət ayıdır. Çox təşəkkür edirəm. Təbii ki, tibbi olaraq araşdırmalar zaman keçdikcə, biz əsas ana kitabımız, ana konstitusiyamız olan Quran-ı Kərimdə olan həqiqətləri, biz əvvəllər, illər öncə yazılmış olan həqiqətləri sonralar araşdırıb, deyirik, hə, düz gün imiş, doğru imiş. Təbii ki, oruç tutmaq biz Allahın əmri olaraq yerinə yetirilir və oruç İslamın 5 şərtindən biridir. Biz bunu, belə deyim, kollardan qurtarmaq üçün, mədə xəstəliyindən çarəsi üçün deyil, psixoloji olaraq insan hazır olmalı ki, mən oruç tutacağım, bu Allah yolunda olan bir işdir. Və təbii ki, bunun orqanizm üçün də çox sayda faydaları vardır. Yəni, ilk olaraq insan psixoloji cəhətdən rahat olur. Bu, mərhəmət ayıdır. İnsan təkcə mədəsi ilə deyil, qəlbi ilə, ruhu ilə oruç tutur. Yəni, kənar söz söhbətdən, qeybətdən, necə deyim, bu hamısından uzaq olmağa çalışmalıdır. İnsan istər-istəməz suyun, qidanın bir nemət olduğunu fərqinə varır. Təbii ki, orqanizm şılaqlardan, toksinlərdən qutarır. Siqreti tərk etmək üçün bir fürsətdir. Artıq çəkil olan insan üçün bir həqiqətən bir fürsətdir. Orqanizm özünü çox gümrah və sağlam şəkildə hiss edir. Təbii ki, bunun da müəyyən göstərişləri var. Bu, insanın Allahla olan bir, necə deyim, ünsiyyətidir və s. Təbii, tibb elmi də, oruç tutmanın, dediniz, Yapon alimlərin araşdırmaları da insan orqanizmin oruç tutduğu zaman sağlamlığını, saflaşdığını bir daha sübut etmişdir. Və bu haqda təbii ki, araşdırmalar olur. Onu deyim ki, Azərbaycanda mən ilk dəfə Ramazan ayında oruç tutan şəkərli diabet xəstələrdə araşdırmanı edərək, bu təsdiq olunmuş, bu elmi iş yaparan ilk mütəxəssis olaraq bu haqda xeyli sayda tezislərim, məqalələrim və yayınlarım da çoxdur. Yəni, diabet xəstələrinizə də oruç tutmağa icazə verirsiniz. Bəli, xüsusi qrup xəstələr var ki, onlara oruç tutmaq məsləhət görülmür. Bu, həddi boğu yaşına çatmamış insanlardır, ruhi xəstələrdir, aktiv ciyər, ağciyər xəstələri, vərəm xəstələri, bir neçə dərman içmək məcburiyyətində qalan ağır xəstələrdir və bunların bir də diabetli xəstələrdir. Amma təbii ki, din heç bir şeyi qadağan etmir və heç bir xəstə siz oruç tuta bilməzsiniz deyənmərik. Bu xəstənin özünün verəcəyi bir qərardır. Amma təbii ki, israr edib oruç tutan diabetli xəstə biz bir bələdçiyik, yol göstəricisiyik və təbii ki, həkim nəzarəti altında uyğun dərmanlarını qəbul edən xəstələrdə oruç tutmaq onların sağlamlığının faydası var ki, zərəri yoxdur. Burada ən önəmli maye qəbuludur. Su qəbulun vaxtı-vaxtında etməsi, dərmanlarını axsatmadan, həkim nəzarəti altında
iftar ve imsak arasında olan zamanda kabul etmeyi ve tabii ki lazım olan halde hekime müracaat etmeyi, şekerinin kontrolü, bunu eden hastalara çok güzel oruç ibadetinde yerine getiren pasiyetlerimiz var, tabii ki var. Ülkemizde hazırda endokrinoloji sahesi bütün dünyada olduğu kimi inkişaf edilir. Bir mütəxəssis kimi kolleqalarınızdan razısız mı? Belə deyim, Allah, çok belə, biraz daha geniş bir sual verirsiniz. Tabii ki bizim xalqımızın çok güzel müsbət xüsusiyyətləri var. Böyük kiçik hörmət, atanaya rəğbət, yardımlaşmaq, zəhmətsevərlik, insanlıq. Tabii ki mən ölkə dünyanın bir çox ölkələrində olmuşam, xarici konferanslarda, tətirlərdə. Həqiqətən bizim xalqdan, bizim millətdən yoxdur, belə deyim. Bəlkə də bu mənim xalqıma, millətim olan çox böyük bir sevgidən irəli gəlir. İnsan olaraq əlbəttə, heç birimizin bundan bağlı şübhəmiz yoxdur. Amma məsələn, bu qədər yenilənir bu sahə. Meyillidirlərmi, öyrənirlərmi, yenilikləri, xəbərləri varmı? Təbii ki, təbii ki. Yəni mən təbii ki, hər ölkənin, millətin, belə deyim, artısı, əskisi, müsbəti, mənfisi təbii ki var. Söz yox. Yəni mən ümumi olaraq gənc nəsildən xüsusə öyrənmək adına işgüzarlıq baxımından təbii ki narazı deyiləm, razıdırlar. Və hər gün hər hansı bir mən kolleqamdan mütləq hər hansı bir xəstəlik haqqında məsləhətləşirik. Çünki tibb bilirsiniz, multidisiplinləri çox gözəl bir şeydir. İnterdisiplinləri çox gözəl bir şeydir. Biz ən önəmli işimiz odur ki, xəstəyə zərər vermədən. Bu hətta Hippokratın vaxtından vardı. Premium non nocera. Yəni önce zarar verme. Yani bu prinsipe esaslanarak biz hasta, bizim esas belə deyim, işimizin gayesi Azerbaycan vatandaşı hastamızdır. Biz hastamıza mütləq şekilde faydalı olmalıyıq. Vicdanla elimizden geldiği kadar hastamıza dünya protokollarına uygun gedilmiş bir yol var, faydalı olmalıyıq. Bilirsiniz, həkimlik insan sənətidir, insan mühendisliğidir, insan hayatına toxunmaqdır. Həkimlik empati qurma sənətidir. Biz hastanın ağrısını necə deyim, öz şəxsi problemimiz kimi hiss etməliyik. Doğru düzgün, təbii ki, hər xəstənin qutarlıq xeyir. Yəni, problemli, ağır xəstələr də olur. Həkim, hər bir xəstə hiss etməlidir, həkim onun qeydinə qaldır. O həkimlə, necə deyim, bir xilaskarı kimi baxmalıdır. Həkim və xəstəsində bir Allahın əmanəti kimi baxmalıdır. Mən hər zaman belə yanaşdım. Düzdür, olduğum konferanslarda, kongrelərdə, çox işler görmüşük, ama görüləcək işler de çoxdur. Orada gördüklerimizin hamısını xalqımıza, həkimlerimize, həmkarlarımıza, xəstələrimize faydalı olmaq adına biz çox toplantılar keçiririk, çox kurslar, seminarlar veririk. Bu çalışdığımız bizim həkimlerimizin dünya səviyyəsində uyğun yola dartmaq, gətirmək. Dünya yəni, səviyyəsi bəli, bugün həkimlərin texnologiya ilə çox sıx təmasını tip çox inkişaf edir, bəli. Önə tip çıxarır. Çox, bəli, bəli, tip çox inkişaf edir. O yeniliklər ki var, o texnologiyalar ki var, sizcə hamısı Azərbaycanda 100% təmin olunur mu? Azərbaycanda həqiqətən çox istedadlı həkimlər var. Sadəcə şərait. Bəzən indi bizə sığorta sistemi indi gəlir. Bunlar hamısı çox sosial problemlərdir. O avadanlıqlar, yeni avadanlıqlar var mı ölkəmizdə? O avadanlığı sonuçta işlədən həkimlərdir. Yəni həkim dünya standartlarına uyğun biliklərə yələnməlidir. Fərqi yoxdur bu analiz, bu aparatura bizim klinikada var ya yoxdur, amma mən bilməliyəm. Bilirsiniz, əvvəlki illərdə bizim sahəmiz endokrinologiyanın sadəcə biz şəkər həkimi bilirdilər. Həqiqətən müasir gənclik, bizlər, belə deyim, biz şəkəri diabetdən çıxararaq endokrinologiyanın yönünü dəyişdik. Artıq endokrinologiya bütün təbabətlə əlaqədar bir elmdir və tibbin ən çox gəlişən bir sahəsidir. Artıq bunun içərisində tiroidologiya, qalxanvari vəz xəstəlikləri, piylənmə artıq dünyada obezite mərkəzləri var, piylənmə, böyrək üstü vəzi, cinsiyyət vəzi xəstəlikləri, hipoz vəzi xəstəlikləri. Yəni çox 18-ə yaxın bir sahəni əhatə edir endokrinologiya və terapiyanın üst bir sahəsidir. Bilirsiniz, endokrinologiyanın gözəlliyi odur ki, bir orqanizm bir harmoniya şəklində fəaliyyət göstərir. Bütün orqanizm neyrohumoral tənzimlə, sinir və hormonal sistemlə tənzim olunur. Bu tənzimlənmədə olacaq hər hansı bir hormonun yetərsizliyi, rezistentliyi, çatışmazlığı, artıqlığını yaratdığı müəyyən xəstəlikləri sadəcə endokrinologlar idarə edə bilər. Ona görə bizim sahə endokrinologiya əslində qalsa çox gözəl və özəl ixtisasdır. Amma təəssüf ki, bəzən bu ixtisası bəzən haqqı çatmayan insanlar daşıyır. Bu da var. Mən bunu da yəni bizim həkimlər yenə də çox istedadlıdır. Yəni bizim xalqımız çox istedadlıdır. Çox zəhmətkeş xalqda insanlardır. Amma təbii ki hər bir həkim, xüsusilə gənc nəsil daim üzərində çalışmalıdır. Bir belə bir şey var. Non-stop education. Yəni dayanmadan, durmadan öyrənməlidir. Yəni həkim o bilirsiniz bu biznes sahəsi deyil. Bəli. Bu intellektlə, bu düşüncə ilə sadəcə pul qazanmaq, para qazanmaq amacı ilə həkimliyə baş vuran insan o düşüncə ilə daha böyük gözəl bir biznes iş adamı ola bilərdi. Bilirsiniz, xəstənin gəlib sizə etdiyi bir təşəkkürü
Mən misal üçün xəzinəyə belə dəyişmərəm. Onun işdən gələn bir təşəkkürü, sağlığı, yəni ağır bir xəstənin kimisə atasıdır, anasıdır, bizim xalqımızdır, millətimizdir, insandır. Onun ağrısına fayda olmaq, ona şəfa vermək, onu doğru düzgün müalicə etmək, onun verdiyi zövqü biz nəzərə almasaq, bu əziyyəti heç oxumağa dəyməz. Mən bəzi həmkarlarıma deyirəm, üzr istəyirəm. Deyirəm, buyurun uşağınız həkim olsun. Görün o uşaq həkim olduğu, görün onunla bərabər siz nə əziyyətlər çəkərsiniz. Biz həkim olmuşuq, bizlə bu əziyyətə valideynlərimiz, yaxınlarımız, bizlə bərabər onlar da bir universitet bitirdi hətta. İndi misal üçün, mən bu 2022-ci ilin iyun ayında Dünya Tiroid Kongresində Londonda moderatorluq etdim. Böyük bir tədbirə sədirlik etdim. İngilis dilində. Bəli, bəli, təbii ki. Yəni Avropa kongrelərinə. Yəni bu təbii ki, Azərbaycanlı bir həkimin bir uğurudur. Bəli. Orada bir çox, mən Baltik yanı və Xəzər Hövzə ölkələrinin tiroid çalışma qrupunun dünya üzrə üzvüyəm, ekspertlərdən biriyəm. Yəni bir çox milli, həmçinin Azərbaycanla milli protokolların və bir çox kitabların həm müəllifi olmuşam. Yəni bilirsiniz, hər bir etdiyim işdə Azərbaycan xalqının, mənim valideynlərimin, necə, xalqımın bir necə deyim, heç vaxt qarşısından borcuna çıxa bilməyəcəyim bir minnətdarlıq duyğusu var. Təbii ki, bunun içində çox böyük bir zəhmət var. Yəni, həkimlik həqiqətən insan həyatına toxunmaq bir sənətidir. Yəni, həkim olan insan bir empati qurmalıdır. Zəhməti qədər məsuliyyəti də çoxdur. Çox böyük məsuliyyət var. Həkim sayısının bağışlama olmaz. Anam həmişə mənə deyəndə ki, çox istəyirəm həkim olasan. Mən deyirdim, ama mən heç öz həyatımın məsuliyyətini öz üzərimə götürə bilmirəm. Biraz sənə, biraz ataya paylaşıram. Başqa bir adamın həyatının məsuliyyətini öz üzərimə götürəcək qədər gücüm yoxdur. Ona görə də həkimlərə daim belə sonsuz bir həkimlərə, bir hüquqşünaslara. Çünki onun biri insan taliyini, biri insan ömrünü öz nəzarətinə götürür. Xəstə, pasiyent münasibətlərindən danışdıq. Bu yaxınlarda hamı tərəfindən çox sevilən bir serial var və orada həkim olmaq istəyən bir xanım həddindən artıq öz pasiyentlərinə ana kimi yanaşır, xanımdır. Çox nəzakətlə davranır, amma onun hocaları, belə deyək, müəllimləri deyirlər ki, bura qayğı ocağı deyil, bura xəstəxanadır. Sən həkimsən, sən daha qəddar olmalısan. Daha doğrusu qəddar yox, soyuqqanlı. Daha soyuqqanlı olmalısan. Sən hər xəstənə bu qədər yaxın olmamalısan. Bəli. Məsafə qoymalısan. Çox maraqlıdır ki, bəli, doktor Hidayət Məmmədzadə nə düşünür? Yəni, o sərhəd hara qədərdir xəstə və həkim arasında? Təbii ki, müəyyən bir sərhəd olmağı lazımdır. Biz xəstələrini təbii ki, sevirik, xəstələrimizə dərdinə çarə olmağa çalışırıq, problemini, tibbi problemini həll etməyə çalışırıq. Amma təbii ki, bilirsiniz, klinikada xəstələr çoxdur. Biz hər xəstənin saatlarca danışa bilmərik. Təbii ki, bu işin avtomatlaşdırılmış bir yönü var. Bizim köməkçilərimiz var, tibb bacılarımız var, rezidentlərimiz, asistanlarımız var. Bunlar bu işdə bizə müəyyən kömək edib, müəyyən müayinələrdə bizim yükümüzü müəyyən qədər azaldırlar. Amma təbii ki, mən hər zaman sorğunu xəstəyə özüm edirəm. Yəni, xəstənin şikayətlərini dinləmək çox önəmlidir. Diaqnoz qoymaq çox vacib bir şeydir. Biz xəstəmizin diaqnozunu düzgün qoyub, anamnezini düzgün toplayıb, düzgün istiqamətləndirib, diaqnoz qoymağımız onun üçün ən böyük bir köməyimizdir. Təbii ki, elə bir şey ola bilər ki, işin içində elə bir şey çıxartıb, məsəl üçün, hər hansı bir xəstə diabet yönündən gəlib, baxıb görür bunun şikayətləri, hansı bir onkoloji xəstəliyinə aiddir. Uyğun həkimə yönəltməliyik, yəni vaxt ikisinə yol verməliyik. Yəni xəstə bilirsiniz, hiss etməlidir ki, həkim həqiqətən onun üçün çalışır. Bəli. Həkim onun üçün zərərli bir şey etməyəcəkdir. Öz yaxınına edə biləcəyini bu pasiyentinə edəcəkdir. Xəstə onu hiss etməli və güvən yaranmalıdır. Ona bir xilas yolu kimi baxmalıdır. Təbii ki, bir limit olmalıdır, yəni bir sərhəd olmalıdır. Çünki həqiqətən iş yükümüz çoxdur və dediyim kimi, xəstə həqiqətən onun üçün çalışdığımızın fərqində olmalıdır. Doktor, beynəlxalq standartlara görə səhv eləmirəmsə, anamınız 8 dəqiqədir. Sizdə bu nə qədər çəkir? Onu konkret heç vaxt standartına qoymaq mümkün deyil. Çünki biz insanla işləyirik, çox individualdır, çox fərdidir. Təsəvvür edin ki, biz ən sonuçta bir xəstə resept yazırıq. Resept son, yekun, qərar və finaldır. Heç vaxt bir o digər bir insanın paltarı sizə olmadığı kimi, fərdi bir dərzi kimi, bir məharətli dərzi, hər insana individual paltar biçdiyi, tikdiyi kimi, biz də insanlarımız o formada bir necə deyim, fərdi formada yanaşmalıyıq. Elə xəstə var ki, onunla bizim söhbətimiz 5 dəqiqə çəkə bilər, eləsi var 1 saat çəkə bilər. Ağır, mürəkkəb, komplikə xəstələr çoxdur. Ona görə bu individual bir şeydir. Bilirsiniz, həkimli bir yaradıcılıqdır. Həkimliyin sevgisi ondadır ki, orada fəlsəfə var, orada riyaziyyat var, orada məntiq var, düşüncə var, həkimli bir yaradıcılıqdır. Və bəlkə də belə deyim, təbabətin fəlsəfəsi də mən düşündüyüm endokrinologiyadır.
Ne güzel söylediniz. Doktor, həkim özü bir çox sahələrin özünü birləşdirdiyi kimi, təbii ki, ixtisaslar da müxtəlifdir. Hansısa bir xəstəlik mövcud olduqda, olur mu ki, siz başqa həkimlərlə bir yerdə qoyursunuz ümumi diaqnozu? Təbii ki. Və o, əvvəlki filmlərdə görürdü, o konsiliumlar, həkimlər bir dəyirmi masada əyləşib, qərar verirlər, bəzən mübahisə edirlər ki, məncə budur, məncə bu deyil. Bu proses indi sizin, məsələn, özəl klinikada yaşanır mı? Çox önəm verdiyim şey, təbii ki, indi düzdür, o əvvəlki illərdə oturduq olduğu kimi 5 dəqiqə rəhlər, xəstənə oturaq belə, bu təbii ki, vaxt, həkimlərin vaxtı çox məhdud olduğu üçün artıq biz bunu mobil telefonla, telefon görüşmələrlə etməyə çalışırıq. Deyək, hər hansı bir problem çıxdısa, təbii ki, düşünürəm ki, deyək, misal üçün, burada bir kardiologla məsləhətləşməliyəm, yaxud da deyək, radiologla məsləhətləşməliyəm, mütləq telefonla yığıb, ən azından yaxud da xəstəni aparıb, yaxud da həkimi dəvət edib, mütləq şəkildə bunu edir. Çünki burada insan həyatdan söhbət gedir və biz heç vaxt həkim səhvi bağışlanılmaz. Həkim səhvinə bağışlanmaq olmaz, sənəkardan bağışlanmaq olmaz. Bir çox milli protokolların həqiqi müəllifisiz, həm müəllifisiz. Gəlin, biraz onlardan söz açıq. Milli protokollar dedikdə, yəni bizim Azərbaycanda deyil, bütün dünyada gedilmiş bir yol var. Yəni, bir var dünya protokolları, bir var hər ölkənin özünə məxsus olacaq protokolları. Bu, həkimin diagnozu qoyub və müalicə taktikasını müəyyən etməkdə bir yol xəritəsidir. Yəni, təbii ki, protokollar da Qurani kərim deyildir. Yəni, protokolda da bir yerə qədər. Burada xəstənin müalicəsi, diagnoz qoyulması, xəstənin şəxsi təcrübəsi, klinik təfəkkürü, xəstənin anamnestik, laborator, radioloji müayənələri hamısını dəqiqləşdirərək edilməlidir. Amma sadəcə olaraq, protokol nəyi deyil? Xəstədə bu analiz çıxanda bunu yoxla. Bu problem çıxanda falan bir şey et. Bunu etdikdə biopsiyə göndər, bunu etdikdə əməliyyata göndər, bunu etdikdə nefrologa göndər, ya kardiologa göndər. Bunu bir, necə deyim sizə, bir ümumi bir məcmuyu və dediyim kimi yol xəritəsi. Bunu cizmək, təbii ki, dünyada protokolları heç vaxt bir həkim yazmaz. Bu, bir neçə həkimin, hətta onlarla həkimin bəzən yazdığı bir ortaya gətirdiyi protokoldur. Mən şəkərli diabetdən, diabetik nefropatiya üzrə bizim milli protokolun 2019-cu ildə və 2022-ci ildə düyünlü UR, zob xəstəkləri, bizim il arasında bildiyimiz UR, zob xəstəkləri. Kifayət qədər yayılıb bizdə. Bəli, bəli, böyük bir problemdir. Onun milli protokolunu, bəli, metodik tövsiyəni yazdım, hazırladıq. O, nazirliyin saytında və ismin saytında da var. Həkimlər həmişə faydalanıb oxuya bilirlər. Təbii ki, bilirsiniz, istənilən bir protokolu, əlimizin altında internet kimi artıq böyük bir belə dünya var. İstənilən protokola endirib baxa bilərik. Amma bunun bizim öz dilimizdə olmağı başqa bir şeydir. Bu baxımdan milli protokol. Amma hələ çox da protokollar yazılmalıdır. Hamımız, məsələn, hipoz bəzi xəstəliklərə, öyrəkçi bəzi xəstəliklərə hələ də bu protokollar yoxdur. Çünki həqiqətən bu çox böyük bir zəhmət tələb edən bir işdir. Yoxdur deyəndə beynəlxalq aləmdə var, milli yoxdur. Var, amma bizim öz dilimiz hələ yoxdur. İnşallah bunlar hamısı da prioritet məsələlərdir, bunlar hamısı nəzərimizdədir. İnşallah biz əlimizdən gəldiyi qədər ölkə cəmiyyətinə, milli Azərbaycan endokrinologiyasına töhfə verməyə çalışırıq və təbii ki, mənə həmkarlarım demək olar ki, hamısı tanıyırlar. Biz sayısız hesabımızda onlarla tədbirlər, seminarlar, kurslar vermişik. Bu hamısı həkimlərə elmi praktik vərdişlərin artırılması, onların dünya praktikası, daha çox inteqrasiyası üçün lazım olacaq, xüsusən gənc həkimlərə dəstək yolundan böyük bir addımlardır və bunlar davamlı şəkildə olmalıdır. Tək bizim öz sahəmizdə deyil, Günə xanım, bu pediatriya sahəsində, digər deyək misal üçün. Bildiyim qədər ölkəmizdə ilk pediatriya ilə bağlı da, pediatrik endokrinologiya, eyni zamanda hamiləlik və endokrin xəstəliklər, hətta neuroendokrin törəmələr haqqında da konfransların keçirməyində çox böyük əziyyətiniz və əməyiniz olur. Estağfurullah, bu bizim işimizdir, sevə-sevə etdiyimiz bir işdir. Biz ölkədə, bəli, Milli Onkoloji Mərkəzdə 1-ci neuroendokrin törəmələr simpozyumu keçirdik. 1-ci osteoporoz, metabolik sümük xəstələri simpozyumu keçirdik. 2015-ci ildə Azərbaycan Endokrinoloji Klub adıyla həkimlərin dediyim kimi klinik vərdişlərin artırılması üçün çox sayı toplantılar keçirmiş. Bu da siz sadalaqlarınızı onların bir neçəsidir. Hissələdiniz mi daha sonra, konfranslardan sonra bir irəlləyişi, bir canlanmanı? Ən birincisi önəmli, konfranslarda həkimlər bir-birlərini tanıyır. Bəli. Həkimlər bir-birlərini, necə deyim, diqqət və qayğı ilə yanaşır. Bir-birə dəstək olmağa çalışır. Təcrübə mübadiləsi edir. Ola bilər ki, hansı qarşımıza çıxan nadir bir klinikala, nadir bir xəstəliyi müzakirəyə çıxarır. Oradan faydalanır və sonuçta nə baş verir? Bizim xəstəmizə, pasiyentimizə faydalı bir məsləhət verir. Bilirsiniz, hər kəs kəndi öz başına bir akademiya şəkildə ola bilməz. Tibb multidisiplinlərdir. Burada biz müxtəlif ixtisas həkimlərinin məsləhəti ilə, fikirləri ilə müzakirələr aparıb doğru qərar çıxarmamız lazımdır ki, yetər ki, xəstəmizə zərər verməyək.
Doktor sadəcə ölkəmizdə deyil, beynəlxalq endokrinoloji qurumlarda da çox aktivsiniz. Siyahıya baxdım, o qədər çox idi ki, qeyd eləməyə. Çox sağ olun. Hətta vaxt olmadı. Amerika, Avropa, Avropanın bir sıra öndə gedən ölkələri də daxil olmaqla, Baltikyanı ölkələrdə sizi ən çox son zamanlar getdiyiniz konferanslar yaxşı mənada heyrətləndirən, yeni kəşflərdən, endokrinologiya sahəsində yeniliklərdən nə olub? Nə ilə bizi sevindirə bilərsiniz bu sahədə? Bəli, mən deyim sizə ki, misal üçün, düzdür, sevindirəcək çox şeylər var. Misal üçün, bunların ikisini qeyd edə bilərəm. Biri, misal üçün, nanoteknologiyalar üzrə ən son keçənki kongredə A8 nanoteknologiyası, insulin ağıllı smart pompalar. Bunlar çox, həqiqətən çox gözəl bir şeydir. Xəstələrimiz bilir, insulin vuran diabetli xəstələr, bəzən uşaqlar gün ərzində 4-5 dəfə şəkər ölçmək, barmaqdan dələrək, barmaq ucundan və insulin vurmaq iynələr vasitəsilə vuraraq şəkərlərini ölçüb qeyd edirlər, yazdılar. Bu, təbii ki, müəyyən insulin müalicəsi, belə deyim, 100 il bundan qabaq insulin kəşf olmamışdan qabaq diabet xəstələri ölüm idi. Bəli, artıq bu xəstəliklər yox idi. Artıq indi diabetli xəstələr normal şəkildə cəmiyyətə, həyata inteqrasiya edir, çox-çox uğurlarda imza atır. Amma bu insulin terapiyası gün ərzində bir neçə dəfə qələmlə vurmaq və barmaqdan şəkəri ölçməklə nəzarət etmək biraz məqiqdə əziyyətli, zəhmətli bir şeydir. İndi yeni A8 nanoteknologiyalı smart ağıllı insulin pompalarının tətbiqi sayəsində artırıq şəkər ölçmək və insulin qələmlə istifadə etmək yavaş yavaş. Necə olacaq, doktor? Onlar xüsusi telefonda keçirilən olan application, yəni bir əlavəyənə izləyərək, tətbiq edərək insulin pompalarına bir qoluna və şəkər ölçüm cihazına bir qoluna bağlayaraq xırda çox balaca, çox kiçik bir nanoteknologiyalı bir aləti, smart pompanı və sensoru bağlayaraq onlar telefona bluetoothla ötürülərək artıq xəstə insulin yeməyinə uyğun dozasını telefonda application-ə qeyd edərək pompaya insulini göndərir və şəkərlə yəni ölçülür. Yəni bədənin dalğasından bəli, heç bir, artıq zamanla mən düşüneceğim budur ki, zamanla gələcək illərdə şəkər ölçüm cihazları və insulin qələmləri tarix olacaqdır. Aha. Artıq elm buna doğru gedir. Məsələn, smart nanoteknologiyalı pompalar olmağı artıq bir innovasiyadır. Bu tibbin gələcəyi də çox gözəl və hətta ola bilər ki, gen mühəndisi texnikası ilə irəli zamanlarda ola bilər ki, tibbi diabet xəstəliyi belə tarix olsun. Doktor, bu gələcək bir addım ola bilər. Düzdür, bunu indən demək çox tezdir, amma gələcəyə bu barədə ümid verici çalışmalar olmaqdadır. Deməli, bir alimi həbs etmişdilər 2019-cu ildə. Keçən ay çıxıb həbsxanadan və müsahibə verib. Deməli, nəyə görə həbs eləmişdilər? Gələcəkdə doğulacaq uşaqların genində GIS genlərini dəyişdirmişdi. 2 ikiz qız uşağını. Bəli. Və dəyişdirmək üçün rəsmi icazə almayıb, bunu gizlindən eləmişdilər, valideynlərlə razılaşıb, gizlindən olunmuşdu bu və buna görə də 3 illik həbs almışdı. Hazırda Alzheimer'a qarşı gen dəyişməsinə məşğuldur. Çox güman ki, siz dediyiniz kimi bu cür alimlər və deyir ki, mən həbs olunduğum üçün heç də peşman deyiləm, bir gün gələcək dünyada bütün hər kəs öncədən genin dəyişdirilməsinə xoş münasibət bəsləyəcək. Amma sizcə, məsələn, inancılı birisiniz, ona görə bu sualı verirəm ki, yəni bir ilahi qüdrət deyilmi bizi bu və ya digər xəstəliklə dünyaya gətirən? Öncədən genə müdaxilə eləmək nə qədər doğrudur? Bu haqda düşüncələrimiz. Təbii ki, bilirsiniz, heç vaxt Google həkim olmayacaq. İnternet texnologiyası çox artır. Əvvəl deyək, 10 il bundan qabaq ki, 5 il bundan qabaq ki, dünya deyil. Yəni, elm texnologiya çox sürətli şəkildə irəliləməkdədir və hər gündə yeni texnologiyalar irəli gəlir. Təbii ki, əgər elm, texnika insan həyatına, onun həyat keyfiyyətinə, onun sağlamlığına xidmət edirsə, bu hər zaman alqışa layiqdir. Amma heç vaxt insan öz-özünü öyrənib qutara da bilməyəcək. Mən hətta narahatam ki, insan, yəni o qədər elm, texnika inkişaf etsin ki, hətta insanlıq üçün sonu gəlsin. Yəni bunun hətta bir qorxusu da, yəni təsəvvür edin, atom bombaları, nüvə texnikası, yəni bu çox ciddi şəkildə qloballaşan dünyada irəli zamanlarda insanlığın sonunu belə gətirə bilir. Amma son deyək 50 ildə heç vaxt dünyada bəşəriyyət boyu, heç vaxt da elm texnika bu qədər inkişaf etməmişdi. Və bunların böyük bir tövbəsi də tibb aləminə, tibb sektoruna verir. Amma bu insan sağlamına kömək edirsə, sizə söylədiyim, bax, misal üçün yeni insulin pompalarının kəşfi, bu çox böyük bir addımdır. O insanlar artıq normal həyatlarını rahat bir sensor taxaraq hərəkət davam edəcəklər. Bu alqışa layiq bir şeydir. Həmçinin bir mühəndisliyi təsirini. Bəzilər var qalmaq qorxurlar, amma hər gün özünü təsəvvür edin ki, sığır insulini, donuz insulini
insulinə istifadə olunursa, sonralar gen mühendisliği yoluyla analog insulinler kəşf olundu. Artıq insan bədəninə çox yaxın bir insulinin kəşfi ilə insulin kanal analog qələmlərinin istifadəsi artıq insulinə qarşı allerji yoxdur. Yəni tam rahat şekilde insan hayatını davam ettir, daha konfortlu. İndi hazırki günümüzde, bugün günümüzde insulin kalemleriyle vurursa, evvela bakmış o kaynatılan şprislər, iğne çekip vurma artık ola tarixdir. Yani bu ne kadar güzel bir şeydi. Yani elim inkişaf edir tabii ki. Onun kalır ilahi tarafı artık bile deyim, eğer emeller niyete göredir. Eğer bizim niyetimiz saftsa, insanlığa, beşeriyete, sağlamlığa xidmət edecek, insanlara fayda verecek bir yöndə gediriksə, bilirəm ki bunun ilahi bir mükafatı da vardır. Ama tabii ki bu mənfi yöndə istifadə olunursa, istər internet olsun, istər texnika olsun, yani bu tabii ki bunun da müəyyən qədər beşeri için cəzası da ola bilər. Doğrudur. Doktor, hayatınızın bir maraqlı bir qismi də hərbi hissədə. Bəli. Siz mənim bütün bioqrafiyamı oxumuşdunuz, maşallah. Təbii ki, bütün bioqrafiyamı hamısını bələdsiniz. Bəli. Maraqlanırıq yaxından ki, söhbətimiz ətraflı olsun. Bu yönümdə də böyük bir təcrübəniz var. Bəli. Ümumiyyətlə 3 il hərbi həkim işləmişəm mən. Və bizim cəmiyyətimizdə bir çox həkimlərdən bunu açıq ürəklə deyirlər ki, hərbi həkimlər statusca digər həkimlərdən həmişə daha hörmətli mi deyim olurlar. Çünki axı onlar bizim əskərlərimizə xidmət edirlər. Burada bir mənəvi üst təbəqə sayılır hərbi həkimlər, hər baxımdan həm də ən savadlı həkimlər bu sahədə olurlar da. Bu sirr deyil, bunu cəmiyyətimiz də bilir. Biraz da bu haqda danışmaq istəyirəm. Siz mənə çox əvvəlki illərə, apardınız. Mən belə deyim, bəlkə də həyatımın ən şərəfli illəri hesab edirəm. Hərbi həkimi işlədiyim zamanlar, o vaxt tibb universitetində yeni bitirmişdim və tibb məntəqəsinin taburun tibb məntəqəsi olaraq, tibb məntəqəsinin rəisi olaraq fəaliyyətə başladım. 24 yaşımda artıq taburun tibb məntəqə rəisi idim. Və çox gözəl fəaliyyətimə qısa bir müddətdə orada mən olduğum taburda tibb məntəqəsi yox idi. Gəncədə bir insaylı hərbi hissədə başladıq. 4000-dən çox şəxsiyyət var idi. Yəni o qədər belə orayla bağlı gözəl xatirələrim var ki, artıq mülki əhalini müalicə edirdik. Əskərlərə baxırdıq. Gənc əskərlər xüsusən həmən gələn kimi ilk gördükləri bizlər idik. Araşdırdıq, baxırdıq, müayinə edirdik. İşimiz çox ağır idi. O vaxt dərman təminatı, təchizat bu səviyyədə deyildi. Bəzən kütləvi, deyək, ishal, sarılıq, pneumoniya ilə xəstələrin qarşı-qarşı qalırdıq. Hər bir yox, demək olar ki, kütləvi xəstələriniz var. Təsəvvür edin ki, bütün, orada keçirilən bütün tədbirlər, bütün hərbi təlimlər, orada alab adi əskərlərin üzr istəyəm, hamama getmələri, bütün idman yarışları, heç bir həkimsiz həyata keçirilməzdi. Mütləq həkim onların başının üstündə durmalıydı. Əskərdə hər hansı bir deyək yara oldu, hər hansı bir xəstəlik oldu, mütləq aşırıya çıxarmaq bizim borcumuz idi. Vaxtını təxliyə edirdi, yardım göstərirdi. Demək olar ki, hərbədə olduğum xidmət illərində elə bir xəstəlik olmadı ki, mən rast yaşmayayım. Yəni, çox böyük mənim üçün eyni zamanda bir təcrübə oldu. Oradan qazandığım çox sayı dostlarım oldu. İndi də onların əlaqəmiz var, görüşürük. Mən fərqlənməyə görə 6 aydan sonra erkən baş leytenant rütbəsi aldım. Tibb xidmətli baş leytenantı rütbəsi aldım. Hətta orada mənim çıxmağım, gəlməyim də çox çətin oldu. Çünki hərbi hissə buraxmaq istəmirdi. Hərbi kadr olaraq mənim orada qalmağımı istəyirdi. Bəlkə də qalsam indi ən azından polkovnik filan, yəni bəlkə də general olmuşdum. Amma mən yox, belə deyim sizə ki, bu sahədə də həm mən pedaqoq olaraq fəaliyyət göstərirəm, yəni həm təkmilləşmə institutunda eyni zamanda çalışıram. Orada əlimdə elmi iş var. Bir sıra deyək protokollar dediyim kimi xarici konfranslar, toplantılar da eyni zamanda böyük bir özel mərkəni, həm də böyük bir klinikanın şöbə müdürüyəm və hər gün ərzində onlarla xəstələr gəlir. Bəlkə mənim minlərlə indiyə qədər xəstələrim olubdur çox sayda və onlara verdiyim fayda bu da yəni bir, yəni onu da sınanmış oldum, hərbi tibbi də görmüş oldum, həm də burada davam elətdirdim. Təbii ki, o illər mənim üçün ən şərəfli gözəl illərdir. Orada yenə dostlarım var, əlaqə saxlayırıq. Yəni Gəncənin orada olduğu müddətdə çox böyük bir qism əhalisi artıq məni tanıdı. Həkim ümumiyyətlə regionlara xüsusən çox tez tanınır. Yəni indi də onlarla əlaqələrim var.
Çox sağ olun, mənim yadıma bu illəri saldığınıza görə. Doktor, region dediniz, bu konferansların və tədbirlərin keçirilməsi zamanı regiondakı mütəxəssisləri nəzərə alıb, onları da dəvət edirsinizmi? Bir neçə bəzi mümkünat daxilində toplantılara hibrid şəkildə keçirdik, onlayn keçirdik. Yəni, xüsusən pandemiya dövründə ki, həkimlərə qatılsınlar. Onların kim bilir, etsinlər, nə qədər ehtiyacı bəli. Var bu yeniliklərə? Təbii ki, mənə endokrin camiyədə demək olar ki, tanımayan həkim yoxdur. Hər zaman, hər hansı bir gücüm, təcrübəm daxilində, hər hansı bir həmkarım, hər hansı bir xəstəliklə bağlı, problemlə bağlı müraciət edirsə, mənə bir əl uzadan ikisini də uzadıram. Hər zaman yardımlaşmaq, paylaşmaq, həmkarlara diqqətlə, sevgilə yanaşmaq mənim bir necə deyim, bir ana qayəmdir. Hər zaman dəstək olmaq bizim işimizdir. Həkimlik zaten humanitar bir sahədir. Humanist bir elmdir və ona görə xüsusən gənc həkimlərə dəstək olmaq bizim işimizdir. Mənim təxminən bir Günel xanım hesabladım. 80-ə yaxın indiyədən hazırladığım rezidentim olubdur. Yəni irili xırdalı yanımda, yəni təxminən onların hər birini xəstələri düşünəndə görün nə qədər insan. Yəni təxminən 80-ə yaxın rezident hazırlamışam Azərbaycan cəmiyyəti üçün. Yəni irili xırdalı yanımda gəlib qalan, həmdəm yanımda 5 il qalan da olubdu, 10 il qalan da olubdu, 1 həftə qalan da olubdu. Yəni irili xırdalı. Yəni təbii ki bu pedaqoji fəaliyyətdə mən daha rahat oluram və əlimdəkiləri vermək çox gözəldir və hər zaman deyirəm, öyrənməyin ən yaxşı yolu öyrətməkdir. Mən öyrədə-öyrədə xüsusən gənclərlə daha da necə deyim, zənginləşirəm, araşdırmalar edirik və s. Bu çox gözəl bir şeydir. Yəni bilirsiniz, dünyada həkimlər 3 qrupda məşğul olur. Ya öyrədir, teachinglə məşğul olur, ya klinisist olaraq xəstə baxır, ya da araşdırmalar edir. Biz bunların üçü ilə məşğul olmaq məcburiyyətində hər birində öz yeri var, hər biri də xoşdur. Əsas odur ki, harda olursa olsaq, Azərbaycanımızın, ölkəmizin adını uca tutmaq, harda olursa olsaq, hansı konferansda olsaq da Azərbaycan haqqında necə deyim, yüksək fikir formalaşdırmaq, bizə gələn Azərbaycan vətəndaşına, xəstəmizə yüksək səviyyədə xəstə fikirləşsin ki, mənim xaricdə nə işim var? Əla, çox gözəl dediniz. Biz xaricdən onun, yəni burada olmağın səbəbi xəstələrimizin xaric etməyi. Mən bəlkə razılaşarsınız. Mən Azərbaycanın xəstələrin, həmkarlarımızın xaricə müalicə üçün getməyin əleyhinəyəm. Çünki gedən Azərbaycanın büdcəsindən gedir. Niyə getsin Azərbaycanın büdcəsindən? Tamamilə. Ona görə yəni, mütəxəssislərimiz o qədər yaxşı olmalıdır ki. 10 il bundan qabaqki Bakı deyil. Misal üçün, mən ən azından sizə deyim, bizim ölkəmizdə ən gözəl belə ürəklə onu deyə bilərəm ki, gözəl inkişaf etmiş sahələrin biri kardiologiyadır. Bu saat hər hansı bir xəstəni gedib stent taxdırmaq, yaxud da açıq ürək əməliyyatını Türkiyəyə, yaxud da qardaş ölkəmiz sağ olsun, biz onlara çox borçluyuq, yaxud da İsrailə, Almaniyaya getmək ehtiyac yoxdur. Həmçinin endokrinologiya sahəsindədir. Artıq demək olar ki, bizim imkanlar var, bütün şərait var. Lap diabet xəstəsi olsun, tiroid xəstələri olsun, tiroid xəstələrində ən son yenilikləri olsun, radiofrekans ablasiyaları və hətta kiçik tiroid deməli, tümörlərində belə düyünlərin ərdilməsi üzrə bir metod var, radiofrekans ablasiya metodu. O da tibbin son innovasiya yeniliklərindən biridir. O da artıq bizim ölkəmizdə edilir. Sağ olsun, gözəl mütəxəssislərimiz var. Yəni artıq 10 il bundan qabaqki, 15 il bundan qabaqki Bakı deyil. Çox gözəl mütəxəssislərimiz var, çox gözəl komandamız var. Artıq lazım olan həkimləri tapa bilirik. Düzdür, deyə bilmərəm ki, hər şey əladır. Təbii ki, təhsil sayəsində, tibbi eğitim sayəsində geriliklər də var, söz yox, amma yaxşı kadrlarımız da amma var. Amma bir şəkildə o boşluqları da necə doldururuq? Məsələn, bildiyim qədər eğitim siz də təhsillə. Uzun müddət Türkiyədə təhsil almışsınız. Yəni, xaricdə təhsil alıb gələnlər var. Doktor, bir qısa şəkildə verilişimiz sonlanır, amma eşitmək istəyərdim ki, endokrinologiya sahəsində 2024-cü il üçün planlanan konferanslar varmı və bunların icrası üçün nələr edilir? Valla toplantılar hər zaman olur. Yəni, dediyim ki, bu bitməyən hər zaman edəcəyimiz toplantılardır. Hər il müəyyən toplantılar keçiririk. Bax, biz ən axırıncı dəfə 29 fevralda 4 ildən biri olur. Birinci ilə biz keçirmişdik endokrin klub olaraq. Nadir xəstəliklər toplantısı keçirdik. 8 dənə spiker çıxış etdi. Çox gözəl, həqiqətən çox gözəl bir maraqlı toplantımız oldu. Arxaya gəl, növbəti il ərzində də təbii ki, Türkiyədən gələn hocalarımız, həmkarlarımızla müəyyən toplantılar planlanır. Bunlar hər zaman olacaqdır. Birisi, endokrinologiya bunu əhali üçün demək istəyirəm, hormonal xəstəliklərlə məşğul olan bir elmdir. Şəkərli diabet əhali üçün aydın olsun deyə, tiroid vəzəzi, yəni zob dediyimiz xəstəlikləri, böyrək üstü bəz xəstəlikləri, qarşısal mən bəzən ciddi təzyiq problemləri, hipoz vəzi xəstəlikləri, osteoporoz xəstəlikləri, bunu əhali arasında çox da bilinmir. Biz istədiyim ki, ancaq şəkər həkimi bilirlər, ancaq endokrinologiya çox geniş bir sahədir. Bu sahədə artıq demək olar ki, bütün xəstəliklər bizim xidmət sahəmizə aiddir, istənilən bir vətəndaşımıza kömək etməyə hazırıq. Eyni zamanda həkimlərimiz üçün toplantılar, təlimatlar, seminarlar edərək də həkimlərimizə dəstək olmağa çalışırıq. Bu bizim heç vaxt 2024-2025 gələcək illərdə də hər zaman bitməyən, tükənməyən, necə deyim, davamlı olaraq sağlıq olsun, hər zaman edəcəyimiz işlərdir. Mən xalqımıza sağlamlıq, necə deyim, gözəlliklər, hər bir şeyin yaxşını etməyə layiq olan gözəl xalqımıza hər zaman, necə deyim, sağlamlıq, sağlam həyat, gözəl rifah, göhə əhvar-ruhiyyə arzulayıram.
Çok sağ olun, çok teşekkür ederim doktor. Bu kadar severek danışırsınız, bu sualı da vermesen mümkün değil. Neye göre endokrinologiyanı seçmişsiniz? Çünkü endokrinolojide bir harmoniya var, orada bir ahenglik var. Endokrinoloji tababetin felsefesidir. Yani burada bütün elimler sanki birleşir. Misal üçün ayrıca bir oftalmolog gözle məşğuldur. Kardiyolog ürəklə məşğuldur. Qulaq, burun, boğaz bəlli orqanlarla məşğuldur. Amma endokrinoloji bütün tababətlə məşğuldur. Bütün tiblə məşğuldur. Burada bir harmoniya var. Bütün bədənlə məşğuldur. O baxımdan endokrinologiyanı düşünürəm. Mən bu fənnin, bu sahənin fanatı da deyə bilərəm, fədaisi də deyə bilərəm. Amma sevdiyim bir sahədir. Heç vaxt, heç vaxt indi sevmədiyim bir iş etmədim. Elə gözünüzdəki parıltıdan da nə qədər sevdiyinizi hiss eləyirik və ən böyük, ən xoşbəxt, ən böyük xoşbəxtlik o insandadır ki, evə də, işinə də gülər üz və həvəslə gedir. Çox təşəkkür edirəm. Daimi can sağlığı arzu edirəm sizə və çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. Mən isə xatırladım ki, qonağımız endokrinoloq Hidayət Məmmədzadə idi. Əlbəttə, onun titullarını sizə sadalamaq istəyərdim, amma həddindən artıq çoxdur. Veriliş əsnasında hər bir barəsində danışdıq. Mən isə onu demək istəyirəm ki, əgər gördüyünüz işi sevmirsinizsə, heç olmasa hobbinizlə məşğul olun ki, sizin də gözləriniz ən az bizim bugünkü qonağımız qədər gülsün. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.